ən önəmli bir şey. Bayaq biz rəfiqəmlə bu barədə danışırıq səhər. Biz dəstəkçi ortamda deyilik çox zaman və kənar səslər bizi dibə batırır və yaxud da məsələn, məndə siz nə baş verirdi? Kənardan səslər var idi, xüsusən də valideynlərim nə edirdilər? Mən o qədər pohpohluyurdular ki, həmişə türklər demiş. Mənə elə gəlir, məndə yalançı bir özgüvən yaranırdı. Və mənə elə gəlirdi ki, mən hər şeyi əldə etmişəm və motivasiya düşürdü. Ortam, dəstəkçi bir ortam qurmayanda böyüyəndən sonra, valideynlərimiz çünki bacardığı kimi eləyib sağ olsunlar. Sonradan biz dəstəkçi bir ortam qurmayanda ya yalançı özgüvən yaradan, boş-boş bizi tərifləyən bir ortam qururuq, bizi degradasiyaya uğradır. Ya da bizi eləyən, aşağılayan, ya da davamlı bizə nə deyirlər? Əşi, kimdir səni alan? Düzdür? Əşi, kimdir? İndiki zamanında varlı kişi mi var? Əşi, indi heç qoymazlar səni biznes qurmağa. Uf, mənim ərim də xəyanət edir. Bütün kişilər belədir. Satiraltı sublimal mesajlarla sizi yolunuzu bəli bloklayır. Okay? Yolunuzu bloklayır. Və bunu təmizləyəndən bəri, dəstəkçi bir ortama girəndən bəri mən tamamilə başqa bir şey eləyirəm. Çünki hal-hazırda çevrəmi elə qurmuşam ki, işimə də, şəxsi həyatıma da hər cürə dəstəyi mənə göstərirlər. Və mən də onlara dəstək göstərirəm. Təkcə onlar mənə yox.